Gələndə hər şeyi özüm danışacağam. Uşaqlardan və özündən müğayət ol, öpürəm. 28 yanvar 1992-ci il. Mübariz Şahmurov bu sətirləri Xocalıdan yazır. O və daha 20 nəfər Xocalının müdafiəsi üçün səfərbər olurlar. Bakıdan mühasirədə olan şəhərə yollanırlar. Onlar milli qəhrəman Aqil Quliyevin rəhbərliyi ilə şəhəri mərdliklə qoruyan tək dəstə idi. Mübariz Şahmurov yoldaşına yazdığı son məktubda yaxın günlərdə məzuniyyətə gələcəyini yazsa da bu mümkün olmur. Yaxın bir dostu var idi, ona zəng elədi. Bir dəqiqəlik danışıb onunla ki, famil, Dilşada deyin, özündən müğayət olsun, uşaqlardan müğayət olsun, mənim sağ gəlməyimi gözləmin, burada vəziyyət çox pisdir. Bir verdiyimlə müəyyən vaxta qədər alıblar, bunu da niyə görə? Bilirdilər onsuz da bunlar məhv olacaqlar. Xocalı cəmaatına vaxt qazandırmaq üçün, Xocalı cəmaatı qaça bilsin deyə oradan. Şahidlərin dediyinə görə, O post partladı, ondan sonra daha oradan ses çıxmadı. Hərbçi görürdüm formada. Çünki atam yəni evə iki dəfə gəlib də, yəni onun iki dəfə gəldi hərbi formada görmüşüm. Qucaqlamışam hərbçini, demişəm gəl gedək bizə. Ona da qəribə gəlib ki, yəni niyə bu belə deyil? Anam deyəndə ki, məsələn, atası Xocalıda qalıb. Mama deyir ki, gördüm ki, gözümdən yaş gəlir həmin üçün. Məktəbə gedəndə artıq mən bilmişəm ki, hə, mənim atam haradadır. Mən həmişə elə bildim, atam əsgərdir. Nə vaxtsa qapını döyüb gələcək, mən özümü belə alatmışam. İndi isə onların bir arzusu var. Üzü gözü cırıq ağlanmış, üzü gözü cırıq cırıq qadınlar. 10-12 dənə şəkili alırdılar əlinə ki, bu qədər insanımız yoxa çıxıb, bu qədər insanımız ölüb. İnanırsınız, biz utanırdıq, məsələn, bir əskərimizi soruşmağa. Çox istəyərəm, yəni ölənə kimi bu arzuma çatdım. O da ki, hər bir insan istəyər ki, dünyasını dəyişəndə o ailəsinin yanında baxdırılsın, orada dəfn olunsun. Mən də istəyərəm ki, mən nə vaxtsa Xocalıdan atamı gətirim, bizim ailəmizin də yəni məzarı bir yerdə olsun. İnanırıq, inanırıq ki, illərdir itkin düşən doğmalarından xəbərsiz insanlar bir gün ən azı onların məzarlarında təskinlik tapacaqlar. Elə ötən gün Xarici İşlər Naziri Ceyhun Bayramov işğaldan azad olunan ərazilərdə tapılan kütləvi məzarlıqlardan danışdı. Artıq bir neçə kütləvi məzarlıqlar tapılmışdı orada. Yəni, təbii ki, biz burada minlərlə insan barədə danışmırıq, ancaq ən azı bəlli sayda insan qalıqları tapılmışdı və qısa müddət ərzində Azərbaycan tərəfi bunu işğaldan azad olunmuş ərazilərdə müəyyən edib tapa bilirdisə, deməli, həmin o işləri törətmiş erməni tərəfi də bundan çox yaxşı bələd idi. Ermənistanın baş naziri Nikol Paşinyan son bir ildə 1-ci Qarabağ müharibəsində itkin düşən 108 nəfərin qalıqlarının Azərbaycana qaytarıldığını açıqladı. Dərhal sonra Azərbaycan Xarici İşlər Nazirliyi bu açıqlamaya münasibət bildirdi. 4000-ə yaxın azərbaycanlı barədə hər hansı məlumatı təqdim etmək üçün Ermənistanın 30 il gözləməyinin səbəbi nə idi deyə Ermənistan tərəfinə sual ünvanlandı. Bu suala əlbəttə Ermənistanın cavabı yoxdur. Ancaq görünən oldu ki, onları buna bir məqam məcbur edib. Azad olunan ərazilərimizdə azərbaycanlıların kütləvi məzarlıqlarının aşkar edilməsi və dəlillərin beynəlxalq ictimaiyyətə təqdim olunması erməniləri təşvişə salır. Beynəlxalq aləmdə, beynəlxalq məhkəmələrdə növbəti ifşa qorxusu onları bərk narahat edir.